Hal-hazırda planlaşdırdığımız əməliyyat sol tərəfli mikroskopik varikosa elektomiya əməliyyatıdır. Əməliyyat adından göründüyü kimi tam mikroskopik şəraitdə mikroskop altında mikrocərrahi olan icra olunur. Pasiyentimiz 84-cü il təvəllüddən cərrahi olandır. Müraciət edərkən əsas şikayətləri regulyar cinsəl həyat fonunda, həyat yollarında 4 ilin artı müddət ərzində hamiləliyin olmaması olmuşdur. Həmçində vaxtaşı olaraq sol qəyədə ağrı olmasını qeyd edir. Bu 4 il ərzində çoxsalıq müayinə və müalicə prosedurları qəbul etmiş, lakin heç bir faydası olmadığından sonra biz ona bizə müraciət etmiş və biz ona mikrocərrahi varikosa elektomiya əməliyyatı məsləhət etdik və bununla da hal-hazırda bizim əməliyyat görüntülərimizi siz seyr edirsiniz. Bildiyiniz kimi, sonsuzluğun ən çox rast gəlinən səbəblərindən biri kimi varikoz damar genişlənməsi, yaxud da varikosa adlanmış xəstəlik ki var. Bunun haqqında çox sadə məlumatlar vardır, həm elektron informasiya vasitələrində, həm televizyon ekranında. Bunlar xəstəliyin adı kifayət və populyar hesab olunur. Xəstəlik əsasən 90-92% hallarda sol tərəfdə yaranır, 5-7% hallarda iki tərəfdə, 1-2% hallarda isə yalnız sağ tərəfdən inkişaf edir. Bir məqama mən diqqət yetirmək istəyirəm. Deməli, bəzən olur ki, təqribən 5-7% hallarda qeyd etdiyiniz kimi pasiyentlərdə ola bilir ki, deməli, hər iki tərəfdə varikoz damar genişlənməsi olsun. Lakin iki tərəfli əməliyyatın olunması o qədər də məqsədə uyğun hesab olunur. Çünki eyni zamanda hər iki xəyaldan gedən venoz damarlarının bağlanması xəyalda kəskin venoz damar çatışmazlığına səbəb olur və xəyalda venoz qan rəngəsi baş verir və həm spermatogenizə, yəni spermla yaranma prosesinə, spermla yaranma, yetişmə, formatma proseslərinə təsir edir. Həmçində əlavə olaraq əməliyyatdan sonra xəyalda maya toplanması kimi halla müşahidə oluna bilir. Yəni, ona isə hidrosel edilir. Xəyalda əməliyyatdan sonraki xəyalda maya toplanması. O nöqtəyi nəzərdən əməliyyat, əgər hər tatasın bizə iki tərəfli varikosel edilir, müraciət edirsə belə, əməliyyat yalnız birinci növbədə sol tərəfdə aparılmalıdır və təqribən 2-3 aydan sonra doktor müayinəsi olunmalıdır. Ondan sonra isə sağ tərəflə bağlı qəti qərar